siz təsəvvür edin ki, tərcümə altında yazılıb. Oxuyur, orada yazılıb ki, bəli. İndi bir sual verirəm sizə. Bu dairənin sədrinin... Salam əleyküm, namizəd Abbasov Turab, Çingiz müəllim, dairənin sədri. Liderdənsiz qardaş. Bəli. Çək, niyə dayandırdın? Çək. Bilməzək nə təcəyisin? Dairə qutu buraxmır. Etiraz bildirir dairə. Çingiz müəllim tələsik gedəcək. Yox, etiraz bildirir. Qanunda uşaqlara dərs keçirsiniz. Dərs keçmir. Dərs etirazı var. Kökündən etirazım var. Şeytan qaba, niyə çəkmirsən qadan alıb? Videolarda saxtakar, bu Çingiz müəllim 15 yıldır bu dairənin saxtakarlaşma başındadır. Xahiş edirəm. Haqlı ya, haqlı ya. Haqlı yox, get Daxil İşlər Nazirini çağır. Siz niyə saxtalaşdırırsınız siz kimi? Bir dənə tutmuşsan indi. Bütün məntəqələrdə, bütün məntəqələrdə kontroldir. Onda açın. O necə görəcək ki, orada saxtakarlıq var? O xanım nə gör? Harda olub? Harda olub? Burada olub. Ay yoldaşlar. Tüm məntəqə 1 nömrə 2 3 4 5 6 7 8 9 10 11 12 13 ta 29-a qədər. Hamısında saxtakarlıq var. Hamısında karusel var. Hamısında jek işçiləri qapının ağzında yatır. Hamısında tip işçiləri qapının ağzında yatır. Mən Ayət Həsənova salıbsınız ortalığa, işləyirsiniz ora bura. Saxtalaşdırırsınız sövdədən burada. Bir dəqiqə xahiş edirəm dayan. Siz səhərdən buradasınız. Mən bir dəqiqə. Mən sizi burada görürəm. Görmürsün, gör də, bax, bastırdı bura. Mən sizi səhərdən görürəm. Mən burada karusel görmüşəm, bir şey. 19-cu dairə nə olur? Sən seçkinsən. Karuseli gətir. Adın nə oldu? Karuseli burada eləmirlər, ifşa çöldə ifşa eləyirlər. Çəkmişəm, bayaq çöldə çəkilir. Bir dəqiqə dayanın. Siz burada o ordu basmalı eləməyin. Siz onunla söhbət edin. Yox, siz mənə başa salın. Adın nədir sənin? Mən sizi başa salım. Adın nədir? Karuseliniz ilk şeydir. Saxtakarın yekəsi sizsiniz. Ömrü boyu saxtakarınla adam məşğul olubsunuz. Mövqe tutmuyor. Mahvan məntəqə katibi mövqe tutur. Sən katibsən. Baxın, mənim boğazımdan atlaşdırın. Bəli. Boğazımdan mənim burada atlaşdırın. Pagonunu cırdın, atlaşdırın. Sən yekəksən. 70 yaşın var, ayıb. Şərəfsiz ürəyin tutar, yaz. Sənin ürəyin tutar. Tural müəllim, mən xahiş edirəm. Mən də səni çox istəyirəm. Vallahi ürəyin tutar. Nəvələr qalar ortada. Sən get balalara. Mən evlənməmişəm. Mən yaxşı nəvələr qalar ortada. Necə olursa. Bir, dövlət yenidən olmaz elə şey. O kim ki mən boğazını bilmirəm. O tartılmadı, özün çıxanda baxmaq istəyir, təqdim edirsən. Məntəqə müdürü mövqe qoyanmaz orada, katib qoya bilməz. Get otur oradan şişir yaz. Mən dairənin katibiyəm. Qaqamla! Sıkırma! Sen sıkırma! Sıkırma dedim. Sen sıkırma! Sedrin niye kaçtı? Sedrin kaçma başında. Niye kaçtı sen? Kaçmayın burada. Papadan çok katolikliyim. Hadi sen. Sen katolikliyim. Hayır. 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 Sağ ol, əhəl, gel sən bir sağ ol. Keçin yerim. Yaxşı eləyirəm. Bu dövlət mənimdir, sən dövlət. Sən saxtakarsın. Saxtakarsın. Ama bunu sən saxtakarsın. Dövlətim mən bunu çox. Sən saxtakarsın. Sənəm də uçaq idi. Ay. Turan müəllim, xahiş eləyirəm. Xahiş eləyirəm sizdən. Sədr qaçdı da. Mənim. Gəl, yaxından. Nə istəyirsiniz deyin, ancaq ki, gəlin bunu sakin. Biz sizə nə deyirik? Mən sizə heç
Baxın. Mən demədim ki, mən bəli. Mən siz istəyirsiniz. Bəli. O kişi adı nədir? Kimi? O ruhi xəstədir. Əsəbləri xarş edirəm, burada təhqir eləməyə, artıq dərəcədə. Ruhi xəstə təhqirdir? Yox. O diagnozdur, xanım, bax, üzr istəyirəm. Onu mən qoymuram, siz biliyorsunuz. Xarş edirəm, məntəqədə bu məsələni iddiamış ya. Əsəbləri yerində olmayan adamın məntəqədə nə işi var? Döyər cəmatı, çıxardar, partladar buranı. Siz bilirsiniz, psixoloji vəziyyət. Ay xanım, biz də, ay qardaş. Mən kimin üzr istəyirəm? Mən kimin üstünə üzüm elədim? Ay xan, gəlin bir dənə yox. Mən kimin üstünə üzüm elədim? Kimə qarşı tərbiyyəsizlik elədim? Siz qor... Elə olur da, altdan altdan, bəs belə olur da, bəs elə olur da, altdan altdan, sonra gələndə... Sizə mən, sizə tövsiyəm odur ki, biraz ehtiyatlı olun, o kişinin ruhi problemləri var. Vallahi mən Hacıbalı Abı Talıbovun Sankt-Peterburqda qeydiyyatı var, bilirdiniz. Hacıbalı Abı Talıbov. Bilirdiniz, yox bilir. Görsünüz neçə il verdi elədi. İndi biz bir balaca məntəqədə, balaca bir kişi. Yəni... Yox, dövlət yerində özün danışıq aparmalıdır. Siz bizim ağabey içəksiniz, problem deyil. Olsa məlahət, məlahət İbrahim qızı da olsa, nə sizə, nə bu millətə iş eləyən deyil. Keçən il buradan qaçan o, üzr istəyirəm, xanım, xanım, üzr istəyirəm. Keçən il buradan, Çingiz müəllim var idi, dairənin sədri buradan qaçan. O 5 ildə burada saxtadır, qaçdırır. O keçmiş cəhbəsi olub da. Durardı da, niyə bu balaca psixi xəstə kişini qabağa verir? Durardı da, sizdən də çox maaş alır, sizdən də sabah, məlahət əsələ apar və onun... Tayini verəcək. Rəf görənlər yazıda Telman Siyabovdur, keçmiş cəhbəçi. Hə, bu deyə bax. Cəhbəçi də Azərbaycan. Yox, cəhbəçi olsun, yaxçı da da Azərbaycan. Yox, yox, hamı yazır ki, tanınan adamdır. Mənim deməyim odur, bax, saxtakarlıqdır, bütün nəsin başına yaraq saxtakarlıqdır. Mən demirəm, heç sizin... Mən deməyim bir mənası var. Bəli, bəli. Yox, özə bu səsdən, bu qədər insan işindən ayrılı utanır. Şirərin davasını alır. Saxtakarlığı necə müşahidə edir? Bir dənə oradan vəsqəri göstər. Dur oradan vəsqəri göstər. Görürsünüz o vəsqəsini. Mən necə bilirsiniz ki, o burada qeydiyyatda deyəlim? Nəyini müşahidə edirsiniz? Nəyini müşahidə edirsiniz? Şəkil görsəniz? Yox, qeydiyyatla deyil. Şəkillə nəsə vermirlər ki. Ay xanım, o eləyir, o. Sizin onu deyişinizlədir. Əgər o eləyirsə, qatıda dur. Yox, heç şəkil yox. Bax, burada hara qeydiyyat yazılır? Harada qeydiyyat? Seçməyələ yaxınlaşıb baxdır. Şəxsiyyət rəsmi. Ay xanım, haranın qeydiyyatı yazılır? Seçməyələ yaxınlaşıb baxdır şəxsiyyət rəsmi. Sizin neçəniz şəxsiyyət rəsmi baxmışsınız? Yəni, kənara baxmışsınız. Baxmışsınız. Ay, zəyək. Burada qeydiyyat baxmış. Bura bax. Ay xanım. Xayiş edirəm, mən də xayiş edirəm. Sakitləşəyin, mən xayiş edirəm, müşahidə aparanları, düz deyək xanım, adınız nə oldu xanım? Zinət müəllimə. Zinət müəllimə. Artıq dərəcədə paylaşıq, hamı öz sözünü desin, ancaq sakin. Hə, ölənlər bizə rəhmət. Ona görə o kiçik problemləri olanları da biz onu aqlaşdıracaq da, məzarın müəllimində qabağına qoyacaq. O seski keçirənlərin də bizim Allahdan başqa heç kimdən qorxumuz yox. Bax, qorxumuz olsa Çingiz müəllim kimi belə qaçardı, o psix xəstə kimi də belə qaçardı. Görsünüz burada, Allahdan başqa Allahın izindən heç kimdən qorxumuz yoxdur. Bizim də davamız deputat olacaq. Məlahət İbrahim bizi 20 il deputatdır, nə olur? Yəni, sözümüz odur ki, bu milləti bir günə qoymayın. İmkan verin, xalq öz iradəsini bildirsin.